Selam dostlar, necesiniz? Bugünler biz sizinle AliExpress'te neyse bir şey alacağız ve dikkatle kulağısın fikrime. Yani benim danıştığım sözlere sonra 50 tane 51 tane sual vermeyin ki adama. Ben ne tereliyim, ne məhsulun hakkında hardan bakın vesaire. Məhsul hakkında bakmak da bundan evvelki videomda dedim, yani 4. derste danışdıq. İndi 5. dersimizde biz AliExpress'ten alışı öğrenirik. Demek daxil olduqda hər hansı bir məhsul almaq istəsə adın yazırsınız bura. Ve məhsul haqqında məlumata bakırsınız. Tutalım ki yazırı burada deməli məsəl üçün. Məsəl üçün dedim. Poisk koydum burada. Xiaomi Redmi Note 4X. Deməli burada birinci növbədə vururam pulsuz çatdırma. İkinci növbədə vururam, yəni reyting yuxarı olan satıcılar. Reyting yuxarı. Və göstərdi ki 8000-ə qədər. Deməli biz de burada Cabrola göstərdik birinci növbədə. Ona görə mən telefon əgər məqsədim varsa, deməli mən burada seçə bilərəm ki minimum ne hansı qiymətdən başlasın, maksimum hansı qiymət olsun. Yəni əgər telefon alırsın, mən tutam ki minimum 50 dollarda maksimum qoymaya da bilərəm. Çünki mən minimum 50 qoydum ki, yəni bunlar silinsin de 2-3 dollar, 5 dollar şeylər silinsin. Və biz gəlir Xiaomi telefonlarına çıxaq. Deməli fikir verin, Xiaomi telefonları var burada. Redmi Note 4X Global yəni original. İndi burada nədir? Burada bizdə deməli qiymətidir, paketləridir. Əgər paket yazılıbsa paketləridir. Və Azərbaycana göndərmə 3 dolar 16 qəpik. Yəni artıq bunlar Azərbaycana, yəni pulla göndərməyə başlayıblar. Qabaq pulsuz idi. Yəni mən almışdım. Bir də mənim aldığım sifarişdə gəlin bir dənə açaq, tanım ki yox, bu korobkası çox oldu, yəni 10 dənəsi bu qədər. Bu aşağıda olandı, amma ki ve bisplatın dastavka yoxdur həmin məhsulu, ona görə burada yoxdur. Yəni ona görə narahat olmayın. Burada aşağıda olan fərq yoxdur, indi sizə göstərəcəm. Yenə də bilməyənlərin yadına salam. Məhsul haqqında burada o tüsubları oxuya bilərlər. Yəni cəmaat fırdıqda burada 91 görək nə qədədir. Və əgər kimsə narazıdırsa onların da haqqında oxuya bilərlər nəyə görə narazıdır. Burada məhsul haqqında, yəni aldığımız hər hansı bir şeyin haqqında məlumatdır. Baba burada yazılıb hamısını oxuyuruq. Garantiya tavarı, yəni burada göstərib ki, deməli fikir verin. 60 gün, maksimum 60 günə çatdırır. Əgər 60 gün ərzində çatmasa, onda spor açıb biz pulumuzu geri götürə bilərik. Vəsairə. İndi isə biz xoşumuza gəldisə məhsul biz burada seçib və buradan May Jilani vururuq. Düşür May Jilani hissəsinə göstərir və buradan indi vurmuram. Priti May Jilani vururam. Buradan deməli mən gözü düşdü bura və buradan mən poza da bilərəm, udalit eləyə bilərəm, yəni majilani yerinə. Ondan əlavə mənim zakazlarım, mənim burada seçdiyim sifarişlər var. Hansı ki fikir verin, sifariş vermişəm, satıcı 60 gün deyib de ki başlayıb 60 gündən aşağı şoçuk getməyə. Elə bir məhsullar var ki onlar, yəni diqqətlə qulansın. Burada proverit atış rejiminə, yəni gəlmə yerin göy baxırıq və üstündə saxlayanda nomer açılı rejimi U6 və s. Bu gələndə paketin üstündə izləmə kodudur. Yadınızda saxlayın, izləmə kodu. Üstünə vuran proverit açılı rejimi. Niyə vururam? Diqqətli olun. Həmişə fikir verin, burada dəqiq tavarın harda olduğunu göstərmir. Çox vaxtı balaca paketlərdə göstərilmir. Amma ona görə bir narahat olmaq lazımdır. Nə olsun ki bu göstərdi belə buradadır. Əgər bizdə 3 gün qalmış vaxtda tavarın gəlib çıxmağına alınmışsa, onda bir spor açırıq ki, məhsul hardadır. Hər ehtimalda 3 gün, 4 gün qalmış spor açırıq. Bir də yenə deyirəm sizə, bu
bizim gönderdiğimi töz bize gönderdiği mahsulün töz paketin üstünde olacak izleme kodudur. Onlar öyle bir şeyle gönder ki yani ki small paketlerde onlar çok vakti yani izleme belencik değişikliğinden göstermiyor harita mahsul. Ona bakmayarak yine de bize adiyat yoktu orada değik gözetti göz. Biz burada bakırız. 4 günümüz kalanla biz orada spor açırıq. Atkırıq spor. Bu haqda mən sizə söhbət edeceğim. Video çekip koyacağım. İndi isə bizdə almaq söhbət edir. Mən əvvəl məsəl üçün bu telefonu özü mən pulsuz almış. Pulsuz gəlib çıxmışdı. Görsüz paşdı original ritmi ha paşdı 90 dollardan. İndi isə fikir verin. Həmən bu satıcı yəni Xiaomi göndərənlər artı başlıqla pulla göndərməyə plus qiymətini də qaldırıblar. Sonra buradan deyəsiz ki telefon almağın nə şey vardı? Yəni belə deyək də telefon almağın nə xeyri var? Ona görə məsələn bu telefon 400 manatdır 32-lik original yəni dükanda 410 manat belə deyək. Amma mən bunu 140 dolları aldım. Yani bu rengin. Zalatoyda da bu rengi. Yani Zalato rengini aldım. Yok gold. Ha gold. Zalatoydu. Yani paket standart paket seçmiştim. Ve burada demeli gördüğünüz gibi renklere göre de yani kıymet farkı var. Ben de seçmiştim Zalato. Yani paketin içinde neler olacak burada şekillerine bakabilirsiniz. Hakkında standart. İndi fikir verin göy ki bu qiymət gözsüz riski qaldırıb və birdən-birə salıb aşağı göy ki düşüb. Amma 140 almışdım o vaxt. 60 gün ərzində gəlib çatma şey var. Tez gəlib çatdı və haqqında məlumatlar gördünüz ki. Burada gedirik deməli şəkli və telefon haqqında bir de bütün hamısı paketlərə görə fikir verin. Standart paketdə nə olacaq? Belənci paket seçəcək. Belə paket, belə paket, belə paket seçəcək. Nələr gələcək? Hamısı yəni burada paketlərin adları var bir-bir. Yəni axırıncı naos şəklindən gördüyünüz kimi. Yəni paketlərin adları var. Yəni indi isə biz dediğim kimi demeli maaş ilanıya daxil olan burada sadece size göstermiştim. Burada ben maaş ilanı artık seçmiştim ki yani bunu almak istedim. Anam. Nedense aşıkka verdim. Hiç olmaz. Yox, bir dəqiqə maaş ilanı yerinə düşməmişdi deyəsən. Aha, maaş ilanı ha indi gəldi. Yəni bu da seçmişəm. Nə vaxt pulum olsa sifariş verə biləcəm yəni. Həm də yaxşıdır ki, hansı saat üçün tutsanız onu baxırsınız. Maaş ilanı davam edir. Bax, 3.30, 3.30 və s. Demə vaxtlandı. Burada skit qaynandı. Burada indi biz baxaq görək ki, skidka kutanı ola bizim başka skidka başlasın. Burada deməli baxırıq maksimum qiyməti 384 olub və 330-a kimi düşüb vəsaire gedir. Deməli belə 4 qəpik ziyanı yoxdur. Azərbaycana 11 qəpik əlavə yəni göndərmək üçün small paket yəni şeyinə görə şey olacaq. Və bu haqqında şirkət hansı brend hansı şirkəti 101 ölçüsüz adı elektrik. Yəni bu nədir? Bunun haqqında mən video çəkib qoyacağam. Sadəcə mənim ürəyim istəyir bunu sifariş edeyim. Burada konkret gördüyünüz kimi yəni haqqında məlumatlar yazılır. Almamışdan qabaq diqqətli oluruq. Diqqətli, diqqətli ölçüsü hamısını oxuyuruq. Görürük ki, bu bizə uyğundur ya yox. Yəni satıcıları seçirik. Mən artıq satıcını seçmişəm. Nadejni brend gördüyünüz kimi. Eləncə də burada baxıram həmin pluginlə. Üstəlik burada seçeyim. Dedim ki, bu plugin nəyə görə köçmüşəm. Baxıram ki, bu məhsulda cashback var mı? Göstərdi ki, bu məhsulu alsam cashback olacaq və 8,1 faizinə də göstərdi yazıb. Burada aforici tavar var. Ona görə mən nə edirəm? Deməli, əgər sizdə bu yoxdursa, belə yoxdursa, onda white account vurursunuz. Deməli,
Buradan buram activated cashback. Activated cashback buram. Yani gördüğünüz gibi artık mənə bu səhifə lazımdır. Bunu bağlayıram ve yeni açılan səhifədə sipariş vereceğim. Çünkü neye göre? Burada mənə bonus, yani cashback qayıtsın, bonus düşsün yani. İndi isə biz de burada deməli seçdim. 3.30 qiymətidir. İndi mən də fikirləşim nə qədər sifariş verim. Bir dənə olsa bence kifayət eləyə. Yəni hər hər pulum bir dənəyə çatır. Və deməli kupit vururam və yaxud da dabavit kartını vurub sonra seçə bilərsiniz. Mən opsiyon kupit, əgər kupon varsa vurursunuz. Deməli kupon da ala bilərsiniz. Deməli kupon nədir? Göstərdi ki 99 dollara qədər alış-veriş eləsən 2 dollar kupon verəcək və 3 dollara qədər alış-veriş eləsən 5 dollar. Nə yani, kupona mənə ehtiyac yoxdur. Yazıb deməli oxuyuruq 60 gün ərzində deməli məhsul gələcək yoldadır və o vaxt ərzində bunlar bizim deməli pulumuzu əgər gəlib çatmasa pulumuzu götürə bilərik. Deməli kupit vururam, kupiti seçəcəm. Yəni Dabavit Karzinka'yı vurab, tam ki Dabavit Karzinka vurdum. Onda bizde ne olur? Bu da səbət olur. Ve biz səbətə daxil oluruq. Hemen bu səbətdən, yəni ücü alış-veriş eləyəcəyik. Deməli, göstərdik ki, deməli 3.30 qiymətdir və 3.11 biz göndərməyə görə, əgər bu pulsuz olsaydı göndərmə, onda bu olmayacaqdı. Cəmi bir yerdə 3.41. İndi mən yenim bu məhsul göndərmə pulundan da ona görə pulsuz yoxdur. Mən gözləyə bilərəm ki, pulsuz olsun. Ona görə isə yəni necə deyimsə gözləməyə ehtiyac bilmirəm. Çünki bir dəqiqə baxım, deməli bəzi tavalar yoxa çıxıb, yəni və yaxud da qurtarıb ola bilsin, yəni yerindən. Bir dəqiqə görüm mən nə. Burada stoyumuz ekonomi 4. Bu da yaygın pulundan gönderir. Bu 8 dolar, bu 13 dolar. Ucuz bir şey yoktu ki. Nasıl ki ben almak istiyordum. Birinci sayfaya daxil olum görün. Bu götürdüğüm, bu aldığım pulsuz gelmişti. Mənə fikir verin. Görək indi bu ne diye? Pul istiyor mu? Pul istemiyor. Gözüm bu pulsuz gelip çıkmıştı. Ona göre burada bunu kupit seçəsi vursam vurmamışdan əvvəl fikir verin deyəndə deyirəm diqqətli olun. Baxıram ki cashback var ya yox. Görürsən ikisi də var. Və aktivli cashback vurub bu səhifədən alacağım. Artıq bu səhifəni bağlayıram və bu səhifədən mən bu səhifəni işləyirəm. Onu yaddan çıxarmayın. Həmişə diqqətli olun. Və burada kupit seçəsi vursam, tam ki almaq istəyirəm ödəniş eləmək üçün. Aha, seçməmişəm. Dəqiqə rəngin seçim. Redmi Note 4X 32-ni seçim. Qiymət yazıldı və deməli 372 və kupit seçəsi qoyam. Tutalım ki. Burada göstərəcək ki, məhsul nə qədədir? Stoimus da var. Stoimus da stavka 0. Və cəmi nə qədərini? Yəni ki, Karzinkaya baxan kimi. Ona görə mənə bu lazım deyil. Ona görə burada kivi. Mən əgər kupit seçəsi vurursam, diqqətlə Karzinkanı yeniləyirəm. Görəm ki, bunu Dabavit Karzinka vurmamışdım deyənə. Yəni, ona görə Karzinkaya düşmədi. İndi isə mən kupit seçə təsdiqləmədim onu. Priti zakaz ueta vaprata. Zakaza da ueta vaprata. Yəni ki, pul zakaz eləmə və yaxud da aformit zakaz. Aformit eləyirəm. Yəni, aha, aformit zakaz eləyirik. Aformit zakazda burada bizde adres göstərir və bu adres özünüz gördüyünüz kimi mən qeyd elədiyim həmən o Nostroqada adresdir.
derslerimin birinde Daegu olmalıydık. Burada bir neçe adres olsa siz seçirsiniz. Ona göre eğer başka bir adres əlavə eləməsiniz ki, davavit adresi var burada. Vırılsız və yazırsınız hemen yeni adresi. Deməli, kim alacak onun adı familiyası. Azərbaycana gəlirsə Azərbaycana. Ünvan bildiyiniz kimi ingilis dilinde. Bir yani ünvan ingilisinde yazısı burada şehir ərazi lazım diyor. Mərkəzi poştun indeksi ve yoxud da sizin ətrafınızda olan poştun indeksi mərkəzi poştun yazmak kifayət edir. Ünvan ingilisinde dəqiq yazdıqda artık mərkəzdən göndereceklər sizin ərazidə olan poşta. Nömrənizi yazırsınız. 77 burada 994 var 77 vesaire mesela için eğer nardısa veya neyse ustanovit pa malca ne vursa yani ki her defa mal seçende yani gördüğünüz gibi elenecek olacak veya da bir de bu lazım diyorsa seçim elemesiyse onda burada bu kalıcıdan vurmuruq ve sahranet adres vururuq. Neyse ben dala qayıdıram mənə o lazımdır mənə öz adresimə lazımdır zakaz qəbul eləmək. Deməli sifariş vermək deyil. İndi mən sifariş verirəm. Qulansın. Adres göstərib haqqında məlumat yazıram və ona dəqiq yazıram. Yazıram ki A məsəl üçün də indi elə belə mırda yazıram. Original Ştubla. Məsəl üçün yazdım da. Məsəl üçün və yaxud da siz də nəsə yaza bilərsiniz özünüz nəsə fikrinizi. Ve bir ədəd gözlədim. Yəni, mən orada ədəd sayını seçə bilərdim. Mənə bir lazımdır. İndi isə gəlin, bir dəqiqə onu almamışdan qabaq. Sizə ədəd sayın harada seçilir, onu da başa salım sizə. Diqqətlə qulansın. Ədəd sayı burada seçilir. Mən bu qaldıra bilərsiniz. 2, 3, 5 və s. neçə dənə. Ola bilər ki, bir dənə istəyirsiniz, 3 dənə almaq istəyir. Bir istəyirsiniz, məsəl üçün, black olsun, bir istəyirsiniz, silver olsun, bir istəyirsiniz, gold rose olsun və bir istəyirsiniz, gold olsun. 4 dənə siz almaq ayrı-ayrı, amma ayrı-ayrı seçmə mümkündür. Düzdür. Ona görə, çünki o kivi seçdikdə ikisi də hamısı eyni qiymətdir, belə baxanda, göz eyni qiymətdir. Ona görə neyiz? Ona görə burada 4 seçdiniz. Və ödəniş eləyən momentdə burada yazırsınız ki, bir rəng göy, bir rəng nəm, sarı, bir rəng qırmızı və s. Bu rənglər yazırsınız ki, hər əsində bir dənə mənə göndər. Rusya yazırsınız indi. Və yaxud ingilis yaza biz ingilisə. Və o satıcı artıq sizə hər əsindən bir dənə göndərəcək. Yəni. Bildiniz? Əgər siz bunu seçib, dördünü seçib, tutalım ki, bir rəng seçmiş, onu bildirməsəz alan vaxtı, onda o satıcı ola bilsin ki, göndərməz. Burada isə kartın danısını yaz, kartın nömrəsi, ayın tarixi kartın üstündə, töz günü, tarixi, arxasındakı 3 rəqəm, kartın üstündə hansı ad yazılıb odur, familiyamız hansıdırsa odur, yəni yazılıbsa odur. Mən pauzanı bastım, yazdım kart haqqında məlumat və don vurdum. Don aşağıda balaca don ikonkası var. Yenə də ödəniş eləməmişdən əlavə adresi diqqətini 72 verir və deməli patvirdit i aplatit, yəni ödəniş eləyək və əgər burada sizdə kupon olsaydı kuponu seçə bilərdiniz. Məndə yoxdur idi, yəni kupon ona görə yəni kuponu seçməmişim. Gözləyirik. Zagruzka gedir. Əgər bu kartımızda pul varsa ödənişə görə, ona görə artıq ödəniş olunur və bilindi ki, 24 saat ərzində satıcı baxıb bizə fikrini deyəcək. Karzinqa daxil olanda heç nə yoxdur, çünki seçdiyimiz hamısı ödəniş olur və May Zakazı hissəsində daxil oluruq. Və burada diqqətlə baxırıq. Platoj provirəsi, yəni platoj yoxlanılır. Nə qədər ki, satıcı onu təsdiqləmir, biz adminə də vura bilərik. Yəni, onu gələn videomuzda biz baxacaq. Təsdiqləyəndən sonra ona vaxt veriləcək nə qədər vaxt ərzində, bir həftə ərzində o göndərməlidir. 2-3 günə göndərirlər satıcı, məsələn, satıcı olub bir günə göndərir. Və
Burada deməli, burada başlayıb vaxt göstərməyə. Satıcı maksimum 60 qoyubsa, dediyim kimi 60-dan başlayıb dala getmə. Əgər 30-40 qoyubsa, 30-dan başlayıb dala getmə. Nə barədə çalışır? Burada hələlik məhsulu almamış batverdit knopkasını Bu dərsimiz sona çatdı. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın və sosial şəbəkələrdə bölüşün videonu. Hələlik.